üstüne soruştu. Bunun aynıları sabahında okumuyorum. Gerçi pastalar telefonlarda öyle özne aslında pis bir şeylere bakıyor. Ama namaz kılığı çok. Dedim elim al. Ben çalma falan şeyde şeytanlar sana kaça. Evet. Siz diğer de çalma falan şeytanlar sana sözü verirler. Elim al. Ben de mesafe ediyorum. Ben diğer bu kardeşine mesafe ediyorum. Birincisi eğer insan yani asilikler üzerindeyse neyini verdi? Birisi Allah'a dua eləməlidir. Dua eləməlidir ki, Allahım mənim qəlbimi təmizlə. Çünki hər dəfə günah olanda qəlbə qara bir nöqtə düşür. Necə hədisdə gəlir ki, yəni Adəm övladı hər dəfə günah edəndə qəlbinə qara bir nöqtə düşür. Qara, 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 qara. O qəlb artıq günahlardan qapqara olur. Görürsən ki, nə haqqı qəbul edir, nə də münkəri inkar edir. Qəlb qaralıb. Günahlar səbəbdir ki, insan haqqı başa düşmür. Bax, o günahların ən böyüyü təkəbbürlükdür. Ona görə Allah Quranda deyir ki, سَنَصْرِفُ عَنْ اَيَّاتِيَ الَّذ۪ينَ يَتَكَبَّرُونَ فِي الْأَرْضِ بِغَيْرِ الْحَقِّ İki yer üzərində təkəbbürlüklə gəzənlərdən ayələrimizi çevirdik. Yəni, onlara ilmi müvəffəq eləmədik. Ona görə alimlər deyir ki, əgər insan ilmə müvəffəq olmursa, səbəblər axtarmalı. Deməli ki, nəyə görə mən müvəffəq olmuram? Nəyə görə mən xeyrə, salih əmələ müvəffəq olmuram? Deməli, problem var. Asilik var. Və o qarşı tövsiyə olur ki, birisi dua eləsin. Çünki Allahım qəlbimi təmizlə, Allahım qəlbimi xəstəliklərdən, şəhvət xəstəliyindən, nifaq xəstəliyindən və başqa qəlb xəstəliklərdən uzaq elə. Riyadır, şirkdir, ucubdur, sumadır, uzaq elə bunlardan. Riya aydındır. Suma eşitdirməkdir. İnsan ibadət edir, eşitdirir ki, bunu elədim, ümrəyə getdim, həccə getdim, filan yerə, ümrədə belə elədik, həccdə belə elədik, gecə namazına durdum, belə elədim və s. Bunlar sumadır, eşitdirməkdir. Eləyəndə ixlasla eləyir, yalnız Allah üçün, sonra gedib danışır. Sanki riya etmiş kimi bir şeydir. Bir de ucub. Ucub nədir? İnsanın öz nəfsinə təəccüblənməsi. Bunlar qəlb xəstəlikləri. Qəlb xəstəliklərinə həmçə şəhvət xəstəliyi. Elə insan var ki, şəhvətdən ayrıla bilmir. Allaha dua eləməlidir ki, ayrılsın onu. Ayrılsın onu. Və həmçinin qardaşlarla bir yerdə olmağı. Allahın əli cəmaatın üzərindədir, hədisdə gəlir. Nə qədər o cəmaatla da o şeylərə düşməyəcək. Çünki cəmaat imanın qalxmasının səbəblərindəndir. Sahabələr Allah Rəsulun yanına gələndə imanları qalxardı. Cəmaatda olur. Hətta bəziləri ki, evə qayıtdığımızda imanımız zəifləyərdi. Ona görə yəni biz insanıq. Hər birimizdə iman qalxır və düşür. Kullu əməlin şirra. Necə ki, hədisdə gəlir. Hər bir əməlin yəni üstün bir vaxtı var. Vəli kulli şirratin fətra. Hər bir o aşıb daşan vaxtının, imanın qalxan vaxtının bir düşmə vaxtı var. Fə mən kənə fətratu ilə sünnəti fəqəd əfləh. Kimin o imanın düşən vaxtı mənim sünnəmə qayıdarsa, o nicat tapar. O mən kənə ilə qeyri zəlik. Ondan başqasına yönlərsə, fəqəd hələkə, həlak olar. Ona görə o həlak qapısıdır. Yəni heç olmasa insan iman düşəndə, yəni vacibləri yerinə yetirsin və böyük günahlara düşməsin. Tövhidin təhqiqin əsas iki şeydir də, ha, vacibləri yerinə yetirmək, boyuna düşən və böyük günahlardan çəkinmək. Və üçüncü nə idi? Kiçik günahlarda davamiyyətli olmamaq. Elə ola bilsin ki, insan kiçik günah eləyir, amma davamiyyətli eləyir. Davamiyyətli eləyir. Və ona görə, və həmçinin, baxın qardaşlar, yəni xeyrə müvəffəq olmağın ən böyük yollarından biri valideynlərə yaxşılıq eləməkdir. Nə qədər insanlar var, valideyninə pis davrandığı üçün məhrum olur. Müəyyən xeyirlərdən, müəyyən ibadətlərdən, müəyyən ilmlərdən. O adam tövbə eləməlidir. Çünki valideynin üzünə ağ olmaq ən böyük günahlardandır. Altı şirkdən sonra valideynin üzünə ağ olmağı gətirir. Ona görə yer üzərinin, yer əhlinin ittifaq elədiyi bir şeydir ki, ittifaq elədiyi bir ədəbdir ki, kim valideynin üzünə ağ olur, onun övladı onun üzünə ağ olur. Kim valideynə yaxşı baxmır, onun övladı ona yaxşı baxmır. Əl-cəza o, min cinsil əməl. Cəza əməlin növünə uyğun olur. Mükafat əməlin növünə uyğun. Sən valideynə yaxşı baxsan, övladın da sənə yaxşı baxacaq. Sən valideyninə vay versən, övladın da sənə vay verəcək. Ona görə kim müvəffəq olmaq istəyirsə, valideynlərə yaxşı baxsın. Və ondan sonra görsün ki, gör Allah ona nə xeyirli qapıları açacaq. Və deməşqli tacirin qıssasını bilirsiniz yəqin ki. Deməşqli tacir olur. Hər dəfə ticarətdə uğur qazanır. Hər dəfə. Bunun yoldaşları deyirlər ki, nə olur, biz alırıq, ucuzuruq, çox vaxt ucuzuruq, amma sən bir dəfə ucuzluğu görməmiş. Həmişə udursan, nəsə eləmirsən sən? Deyir ki, yox, deyir, mən Allaha təvəkkül edirəm. Deyir ki, yaxşı, Allaha təvəkkül edirsən, sən İraqa xurma vur. Şamdan İraqa xurma vur. O vaxtda bilirlər ki, kim Şamdan İraqa xurma vurarsa müflis olacaq, bankrot olacaq. Götürür Şamdan, deyir ki, sabah mən İraqa xurma vuracam. Ticarətçi olur. Başlayır
yəni İraka xurma vurur dəvə kərvanı ilə. Və İraka çatanda görür ki, cəmaat yollara tökülüb. Nəsə axtarırlar. Deyir, cəmaat nə olub sizə? Bir şahın qızının sepi itib, onu axtı, boyunbağı itib, onu axtarır. Və cəmaat da səndir və tez çıxıblar və şah da deyib ki, kim boyunbağını tapsa, o qıza sevimli boyunbağı olur. O qızımı oyla evləndirəcəm, mükafat olaraq. Bircə tapsınlar. Bu da deyir ki, cəmaat da elə çıxıb ki, acından ölür cəmaat. Basılırlar bu kimin kərvanına. Anamızı kərvanı daşıyır bu ən bahalı qiymətindən satır olaraq. Və uğur qazanır yenə. Yenə uğur qazanır ticarətdə. Və bu xəbər İraqın əmrinə gəlib çatır. Deyirlər ki, necə ola bilər insan, nəsə eləyib bu? Yəni, biz bir tarixdə görməmişik ki, Şamdan İraqa xurma vursunlar. Xurma gətirsinlər. Görməmişik belə şey. Və deyir ki, nəsə eləyib bu? Çağırın, görüm, nə eləyib? Deyir ki, səni buna vadir eləyən nə olub? Əmir soruşur. O da başlayır, deyir ki, mənim anam var idi. Atam uşaq idi, dünyasını dəyişmişdi. Deyir, anam deyir, 5 yaşa çatanda, 6 yaşa çatanda, yəni gedirdim müəyyən işləri görürdüm, bir çörək qazanası pul verirdilər mənə. Onu gətirdim, anamla yarı bölüb yiyirdik, belə dolanırdıq, deyir. Və sonra deyir, mən deyir, kiçik olanda, yəni bir neçə il sonra anam xəstələndi, ayaqları tutuldu, dünyasını dəyişdi. Və dünyasını dəyişməmişdən qabaq əllərini qaldır, dedi ki, Allahım, bunu müvəffəq elə, bunu heç vaxt ziyana uğratma. Hə. Deyir, ondan bu yana mən heç vaxt ziyana uğramamışam. Yəni, təsəvvürlə, ananın duası. Yəni, ananın duası insanca müvəffəq edir. Heç. Və sonra deyir ki, anam mənə dua etdi ki, bunun əlindəki torpağı qızıla çevir, ey Rəbbim. Və o atır orada ağac olur. Ağacın dibindən torpaq götürür ki, anam mənə dua edib ki, bax, bu torpağı əlində qızıl eləsin. Bir də baxır ki, əlində torpaq xışıq şeyləyir, xışıldayır. Bir də belə eləyir, gör ki, sep oradadır. Həmin şahın qızının sepini də tapır. Şah deyir ki, qızımı da sən evləndirirəm. Yəni, bu da ananın, həqiqətən ananın, valideynlərin yəni xeyridir. Kim əgər valideynlərə yaxşı baxarsa, vallahi Allah onun mükafatını verir. Allah bizə nəsib eləsin. Fərz namazından ayağa durub getmək. Yerinə zikr etmək. Fərz namazından qılıb çıxmaq, əgər kim tələsirsə, eyb etməz. Kiminsə, amma adət halı pisdir. Çünki adət halı olmaz elə. Yəni, zikirlərin, namazın zikirlərinin bu namazdan obsesiya namaza qədər vaxtı var. Amma əgər kim namazı qılıb daimi belə eləyirsə, bu yaxşı hal deyil. Günah qazanmır o insan. Sadəcə olaraq, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm, sahabelər belə olmayıblar. Salih sələflər, hətta biz indiki alimlərimizi elə görməmişik. Onlar namaz qılırlar, zikirlər eləyirlər, sonra dururlar. Əgər kim onları tərk edirsə, o məlum. Bilsin ki, böyük xeyirlərdən məhrum olur. Xüsusən kim namazdan sonra bir hədisdə gəlib ki, 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allah Akbar deyərsə, dəniz köpüyü qədər günahlar olsa bağışlanır. Xüsusən hədis var. O da var. Bəli, 10 dəfə deməlisə. Bəli, ayaqlar. Amma bu sünnədir, vacib deyil. Yəni, bu bizə vacib, fərz deyil, sünnədir. Yəni, üzr istəyirəm, keçmiş sələflər, onlar sünnədir deyə əməl edərdilər. Amma bizim bugün biz sünnət deyə tərk edirik. Onu əməl etmək, buyurun qalın. Sünnət namazları evdə qılmaq daha fəzilətlidir. Bir rəvayətdə gəlib ki, sünnət namazını evdə qılmaq 25 qat artıqdır. Sağ olun. Bir rəvayətdə də gəlib ki, sünnət namazını evdə qılmaq, fərz namazını məsciddə qılmaq qədər artıqdır. Sağ olun. Biz bunu bilirik, amma istəyirəm, siz bunu bizə nəsiyyətini deyəsiniz. Biz məsciddə iqamə verilərkən burada sıraya durmur. Hətta Fatihə surəsi ortasına çatır, söhbət olur. Hə, bu, bu problem. Sıx da durmur. Əvvəllər yəni belə deyil. Ha, bu problemdir, həqiqətən də bu. Qabağa keçməyə cəhd edən yoxdur. Yox, yəni məscidin ədəblərindəndir ki, həqiqətən də yəni birinci səfə can atmaq. Yəni Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, əgər azan verməkdə və birinci səfdə durmağın fəzilətini bilsəydiniz, püşk atmaqdan çəkinməzdiniz. Təsəvvür eləyin, bu ortada bir şey var. Hamımız cummuşuq, yapışmışıq ondan. Hərəmizin bir əli yapışıb oradan. O qədər qiymətli bir şeydir ki, heç kim buraxmır. Yəni bir ildə keçsə acından öləcək, amma buraxmırıq. Biz deyirik ki, əşi, sən burax, yox, sən burax. Neyin yərik? Deyirik ki, gəlin püşk yataq. Ki, görüm, kim buraxacaq? Ya ölməliyik burada, ya da püşk yatmalıyıq. Elə deyilmi? O qədər böyük bir qiymətli bir şeydir ki,
püşkahtı sanki ona nail olasan. Bir ki, əgər bilsəydiniz ki, birinci səhvdə, həmçin azam verməkdə nə qədər fəzilət var, deyərdiniz ki, biri gəlir ki, mən azam verdim. O deyəcək, yox, mən azam verməliyim. O deyəcək, yox, mən verməliyim azam. Hamısı da eyni vaxtı gəlir, misal üçün. Və yaxud da ayrı-ayrı vaxtlarda gəlir. Axırda deyər əşi, bu məsələni həll eləmək üçün biz püşkahtmalıyıq. Ki, birimizə düşəndə o versin. Bir hətta ondan belə çəkinməzdiniz. Amma bugünkü gündə biz fəziləti bilmirik deyə, biz deyirik, dur sən azam ver. O deyir ki, bir dənə azanı ver. Bir dənə sən zəhmət olmasa azanı ver. Dur sən ver azanı. Özün verir, kimə demə. Çünki azan fəzilətdir. Həmçün birinci səhv. Birinci səhvdə namazın, yəni birinci səhvdə boş yerin olmağı həmin məscid əhlinin imanının zəifliyinə dəlildir. İqamə veriləndə insanın özünü yığışdırmamağı həmin insanın imanının zəifliyinə dəlildir. İqamə etməkdir. Qad qamətü salə. Artıq namaz başladı. Namaz başladısa, sən namazda olmasan. Və həmçinin bax fəzilətə. Kim əgər birinci təkbiri unudursa, imam Allah akbar dedi və sən də onunla bərabər Allah akbar ondan sonra demədinsə, yəni 40 namaza belə müvəffəq olarsansa, 40 gün bu namaza müvəffəq olarsansa, Allah Rəsulü deyir ki, nifaq ondan qalxar. 40 gün, bəli. 40 gün dalbada. 1 namaz buraxmadan. 5 vaxt. 5 vaxtın 5-ində. 5 vaxtın 5-ində. Kim 40 gün ərzində 40 gün birinci təkbiratul ihramı buraxmazsa, hədisdə gəlib ki, o həm nifaqdan uzaq olar, həm də Allah ona cəhənnəmdən bəraət eləyər. Yəni cəhənnəmə artıq girməz o insan. O demək deyil, ondan sonra bütün günahları eləsin. Yox. Sadəcə olaraq müjdədir ona. Ona görə alimlər deyirlər ki, kim 40 gün ərzində birinci təkbiri buraxmazsa, o adamın nifaqı qalxar. Hətta varsa da qalxar nifaq. Ya, gör fəzilətə bax. Və sən iqamə verilir, başlamırsansa, namaza. Və sən belə həmin fəziləti verirsən. Əlman, bir şey soruşum. Namazı tərk etsin, qoşuldu. O sünnəni təkrar qıla bilirsən, yoxsa... Bilə, təkrar qıla bilirsən. Amma yaxşı olar ki, Şeyx İbn Baz, Rahimullah deyir ki, hətta rükudasan, rükuda. Bilirsən ki, süb namazını sonra çatdırasan. Bir tamamla sonra çat deyir. Çünki iqamə verilirsən də rükudasan. Biraz tez-tez elə, yəni namazı zayi etməmə şərti ilə. Yəni, rükusunda düzgün dayan. Yəni, sən rükuda Sübhana Rabbiyəl Azim miqdarı dayanırsansa kifayətdir. Yəni, rukun ödənmiş olur. Bəziləri var, qarğa kimi gedib qalxır, necə ki, bu qadağa gəlir hədisdə. Ha. Yox, təşəhüdü dinər, tez-tez dinər amma. Tez-tez dinər. Ət-təhiyyət, lillah, və salavat, və tayyibat, tez-tez dinər. Qutarandan sonra qoşmaq orada belə yox. Qutarandan sonra qoşula bilərsən, bəli. Hətta birinci rükətdə belə rüküdə olduğu zaman qoşula bilərsən. Bəli. Rüküyə qədər. Amma yəni, birinci rükətin rükusuna qədər gecikmə ehtimalı varsa, ona çıx namazı. Namazdan. Çünki hədisdə gəlib ki, sizdən birinin namaz qıldığı halda fərzə azan verilərsə namaz yoxdur. Yəni o namazı tərk elə gəlir fərz namazına. Və sonra sünnəti qıla bilərsən sonra. Çünki qayda var ki, nafilələrin vaxtları fərzlərin vaxtlarından daha genişdir. Yəni fərzin vaxtı bu zöhrün vaxtı zöhrdən əsrə kimidir. Amma nafilənin vaxtı daha genişdir. Hətta əsri çıxsan belə zöhrün sünnətini qıla bilərsən. Üzr səbəbi ilə tərk etmisənsə. Ona görə Allah Rəsulü sallallahu əleyhi və səlləm zöhrün sünnətini fərzdən sonra qılıb, yəni varid ola bilərsən. Unudulmuş sünnələr odur ki, yəni cəmaatın əksəriyyəti bunu eləmir. O bizim müəyyən kəslər edir və yaxud da heç kim eləmir. Yaxşı olar ki, dərslər var, elm tələbələrinin dərsləri var. Unudulmuş sünnətlər. Yəni yaxşı olar ki, onlara qulaq asıb eləyər. Unudulmuş sünnətlərdən biri misal üçün indi biz hamımız bir qardaşımızın evindəyik. Yəni, burdan izin almadan durmamaq. Yəni, izin alıb sonra durmaq. Və həmçinin Quran oxuyanlığından, Quran qutarandan sonra, qiraəti bitirdikdən sonra, Sübhanik Allahım, həmdik, Əşhədu ən lə iləhə illə əntə və əstəğfirukə və tubu ilək demək, bu sözü demək, unudulmuş sünnətlərdəndir. Həmçinin evdən çıxanda, Bismillah təvəkkətu alə Allah və lə havlə və lə quvvətə illə billəh deyirsən, ondan sonra nə desən? Allahümə innə əudubikə ən ədillə əudallə. O əzillə, o zəllə, o azlimə, o udləmə, o əchələ, o yüçələ əleyyə deyəndə göyə baxmaq. Bu da unudulmuş sünnətlərdən. Və çox deyən unudulmuş sünnətlər, yəni o dərslərə qayıda bilərsiniz.
Yani hadiste gelip ki men senne fil islami sünneten haseneten ve lehu ecruha ve ecru men amile biha. İki kim bir İslam'da bir sünnet koyarsa, bu sünnet dikkat edin, demedi bidet koyarsa. Bazıları bidete bunu delil getirir. Allah Resulü ki sünnet koyarsa, yani artık sünnet olup bu ve o sünneti dirildersen, terk olmuş sünnet dirildersen, ona onun ecri var, ona emel edenlerin de ona ecri gelir ona. Allah bilir. Allah. Bir kardeşin şerrinden emin değilsen, sen onunla ne cür rəftar eləmiyorlar kardeş? Birincisi Peygamber sallallahu aleyhi ve sellem diyor ki, El-Muslimu men selim el-Muslimune min lisanihi ve yedihi. Ki, əsl müsəlman o kəsdir ki, burada El-Muslimu, yəni əliflənlə, yəni əsl müsəlman, məruf müsəlman, əxlaqlı müsəlman, salamat müsəlman, imanı yerində olan müsəlman o kəsdir ki, başqa müsəlmanlar onun yəni dilindən və əlindən salamatdırlar. Ona iki, yəni dua eləyə bilərsən Allaha. Deyə bilərsən ki, Allahım, yəni bu insanı islah elə. Və islah istəmək lazımdır. Və deyirsən ki, Allah onu islah elə. Və ondan sonra nəsihət edirsən. Görürsən ki, nəsihət də fayda vermir və ondan uzaqlaşa bilərsən. Amma salamı kəsməmək şərtiylə. Uzaqdan salam verirsən, ondan soyuq münasibət saxlayırsan. Soyuq münasibət saxlasan, artıq o da hiss eləyəcək ki, yəni onun əziyyətinə görə sən ondan soyuqsan. Və o bilsin ki, təsirləndi, düzəldi. Amma salam kəsmə olmaz. Salam kəsmə olmaz. Düzəlməsə belə də davam edirsən. Düzəlməsə Allahdan salamatçılıq istə özün üçün də, onun üçün də. Yenə də dua elə ona. Yəni bəla dua eləmək olmaz. Və bilsin ki, o nə qədər ki qardaşlara əziyyət verir, yəni o onun cəzasını görəcək. Gəl cəza onun cinsin, əməl. Cəza əməlin növünə uyğundur, o əziyyət ona dəyəcək nə vaxtsa. Kardeş, bəzən məsələn gedir çayxanalarda otururuq, zikirdən daha çox dünyəvi söhbətlər, ağlaqlar və s. bax təbdən nəsət edir. Yəni, bu yəni, bugünümüzün ən böyük problemlərindən biridir. Yəni, əslində çayxanalar o qədər yaxşı yerlər deyil. Yəni, ona görə daima çayxanadan şər əhli çıxır. Şər əhli meyxanalar, çayxanalar bu yerlərdə olur. Amma iman əhli məhcidlərdə olur. İbadət yerlərində, elm məclislərində olur. Ona görə sən elə bir insan yoxdur ki, çayxanaya geçsin, orada vaxtını keçirsin və şəhərlərə düşməsin. Yəni, təsəvvür elə ki, çayxanaya gedirsən, pulun gedir. Çaya pul verirsən. Vaxtın gedir. Xüsusən də vaxtın nəyə gedir? Dediyə, qoduya, qibətə, qilə və qal. Və qilə və qal Allahın ikrah etdiyi şeylərdən. Deyir ki, innallaha yəkrah ləkum sələsən. Qilə və qal, kəsrətü sual, idaatül məl. Burada Allahın ikrah etdiyi iki şey cəm olur. Malı zayi eləmək, hansı ki sənin evində də çay var. Hətta vaxtı zayi eləmək ondan da pisdir. Və ikinci də qilə və qal, Allah ikrah edir. O belə dedi, bu falan kəs belə dedi, o bir kəs belə dedi. Hamısı qibət. Qilə və qal. Və sənin əleyhivədir. Və ola bilsin ki, bu şey çoxalsa sən qiyamət gibi müflislərdən ola bilərsin. Namaz qılırsan, ibadət edirsən, Ramazan orucu və s. o qədər sahablar var. Və gedirsən çayxanada 2 saatin ərzində hamısını qoyub gəlirsən orada. Pulu da qoyursan, vaxtıvı da qoyursan, bərəkətivi də qoyursan. Ona görə yəni çayxanalardan belə uzaq olmaq lazım. Xeyr əhli elm məclislərində olar. Elm məclislərində gəlir. Elm məclisləri mələklərin əhatəyə aldığı yerdir. Məştəmə əqovmun fi beytin min buyutillah illə nəzələt əlihimu səkinə. Elə bir qövm yoxdur ki, Allahın evlərindən bir evdə, yəni hər hansısa bir evdə yığışıb Allaha zikir edirlərsə, Allahın kitabını oxuyarlarsa, illə nəzələt əlihimu səkinə, onlara sükunət nazil olar. Və həffətumul mələikə, mələkə onları əhatəyə alar. Və qaşiyyətumul rəhmə, rəhmət onları bürüyər. Və zəkərahumullah fi mən'ində, Allah onları öz qatında zikir edir. Və sonra baxın, mən batta bihi əməluhu, ləm yusri'lihi nəsəbuhu. Kimin əməli gecikərsə, nəsəbi ona fayda verməz. Yəni, bu filan kəslərdəndir, feşman kəslərdəndir, bu ona fayda verməz. Əməl eləmək lazımdır. Heç Peyğəmbər sallallahu aleyhi ve sellem öz qızına deyir ki, əməl elə. Peyğəmbər qızı olmağına axayın olma. Qiyamət günü öz əməllərinə görə cavab verəsin. Gör, bilsin. Allah salamat eləsin. Yəni, mənim bağışlaya bilərsin. Allah bağışlasın. Tüm narahatlarım. Buyurun da, estağfurullah. Biz de dururuz. Allah sizden razı olsun. Allah, çok sağ olun, güzel kulağınızda olun.